Dəyərli izləyicilərim, tam dolu əşyalı, tam təmirli, gir yaşa vəziyyətdə 77 kvadrat metrdən ibarət 70 min manat ilkin ödənişlə mənzil təqdim edirəm sizlərə. Mənzilimizin eyvan görünüşündən başladıq çəkilişə. Birbaşa Ceyranbatan gölünə mənzərəsi var. İndi isə mənzilin daxili hissəsini göstərirəm sizə. 3 otaqdan ibarətdir. Bütün otaqların pəncərəsi var. Yəni demək olar ki, qanuni 3 otaqdır və gördüyümüz bütün əşyaları ilə birlikdə satılır. Tam dolu əşyalı. Mənzilin əsas giriş qapısı bu hissədə yerləşir. Giriş qapıdan daxil olduq. Dəhlizimizdir. Və video təqdimatda gördüyümüz bütün əşyalar mənzildə qalır. Hamam sanuzelimiz yerləşir bu hissədə. Bina tam yaşayışlı binadır. Bütün kommunallar fasiləsiz olaraq verilir. Yerləşir Xırdalan şəhərinin ən gözəl ərazisində. Afaq yaşayış kompleksinin tam olaraq yanında, 7 saylı məktəbin tam yaxınlığında. Dəyərli izləyicilər, Afpark yaşayış kompleksinə məxsus bina deyil. Onu da qeyd edim sizlərə. Tam olaraq başqa bir binadır. Bina 7 mərtəbədən ibarətdir. Mənzil yerləşir 7-ci mərtəbədə. Tavanı betondur. Yəni üzərində beton var, betonun da üzərində krişa var. Mansard tipli mənzildir. Tam olaraq mansard deyil. Bu da digər eyvan hissəsidir. Üzəri qeyd etdiyim kimi betondur. İstilik sistemi kombi sistemdir. Mənzildə bütün kommunallar fasiləsiz olaraq 24 saat verilir. Bir daha qeyd edirəm, 7 mərtəbəli binanın 7-ci mərtəbəsi mansard tipli, amma mənzilin tavanı betondur. Və gördüyümüz bütün əşyalarda hər biri qalır. Bütün otaqların müstəqil pəncərəsi var. Daha bir otağımız buradadır. Dəyərli izləyicilər, mənzilin nəqd qiyməti 115 min manatdır. Təbii ki, mənzilin nəqd əldə etdikdə qiymətdə endirim nəzərdə tutulub. Amma mənzili kreditlə əldə edəcəksinizsə, mənzilin ilkin ödənişi 70 min manatdır. Digər qalan məbləğ, yəni 115 mindən 70 min manatı çıxırıq, qalır 45 min manat. 45 min manat da 36 ay ərzində ödənilir. Daxili kreditlə verilir, tək şəxsiyyət vəsiqəsi ilə. İş yerinə ehtiyac yoxdur. Burada da yerləşir mənzilimizin mətbəx hissəsi. Görürsünüz, mətbəx mebeli ilə təchiz olunub, tam hazır. Al, köç, yaşa. Əlində 70 minin pulun var, mənzil tapa bilmirsən, buyur, gəl, al. Günü bu gündə, elə aldığın gündə açarı təhvil götür, köç, yaşa. Bu günə bu qədər, növbəti çəkilişdə görüşənədək.